Ukrayna-Belarus sərhədi boyunca Belarus hərbçilərinin fəallığı müşahidə olunur. Məsələyə də təbii ki, özləri aydınlıq gətiriblər. Baş nazir, baş gərgah rəisi daha doğrusu deyir ki, bu cür hərəkətlər Ukraynalılardan və NATO qoşunlarından qorunmaq məqsədi daşıyır. Deyilir ki, Qamel vilayətinin sakinləri sərhəd yaxınlığında beton bloklar və maniyələrə diqqət yetiriblər. Onlar Qamel-Çernigov magistralında Ukrayna ilə sərhəddən 2 kilometr aralıda quraşdırılıb. Yol polisi sərhədə və Belarusla sərhəd kəndlərinə gedən insanların sənədlərini və maşınlarını yoxlayır. Belarus Silahlı Qüvvələrinin Baş Qərargah rəisinin müavini İqor Karol isə Ukrayna və NATO ölkələrindən gələcək mümkün təhlükələrdən danışaraq sərhəddə təxribatların ola biləcəyini vurğulayıb. Bu da onların açıqlamasıdır. İndi özlərinin fərziyyəsi budur ki, sərhəddə hər an bir təxribat ola bilər. Məhz buna görə də onlar bu cür addımlar atdığını qeyd edirlər.